Qazax telli sazım Şirvan elindən dur gedək Qazağa bir salam verək. Qazağın Kəmərli kəndində olan toy adət-ənənəsini çəkib siz tamaşaçılara təqdim edəcək. Hoş gördük. Hoş geldiniz Kəməri kəndinə. Mənim qardaşım evidir, qardaşımın nəvəsinin toyudur. Çox sağ olun, gəlin əyiniz ağırmasın. Allah xoşbəxt eləsin. Həmişə toyda görüşək. Necəsiniz? Allah xoşbəxt eləsin. Minnətdaram. İnşallah qız toyudur. Bəli. Xoş gəlmisiniz. Allah mübarək eləsin. Buranın da Gürcüstanın Adımanis elində məndən atəşli salam var. Bəli. Güllü xanımın qızıdır. Adınız nə idi? Zöhrə xanım. Zöhrə xanım. Ay Zöhrə xanım, necə oldu bu kənddən getdiniz Gürcüstana? İstədik vaxtda da danışarsınız. Bu sevda necə oldu baş tutdu? Sevginin gücü işlərə Vay, harda tanış olmuşdunuz? toyda. Toyda. Bəli. O bəy gəlmişdi bu elə, bu kəndə. Yox, mən Gürcüstanda toydaydım. Gürcüstan. Bəy də Gürcüstanlıdır. Güllü xanımın nəyisiniz? Yoldaşıyım. Yoldaş, o qara kişi sizi deyirdi Güllü xanım. Bəli, qara Vay, vay, vay. Deyir, Güllü xanım deyir, məni görəndən uca ağarım. Bax, deyin görüm sizin sevdanız necə baş tutdu? Elə oradan başlayaq. Mən nə deyim? Necə oldu saqqızını uğradınız? Bu gözəl sənətkarın necə oldu saqqız? Saqqızı Qarabala uğramalıdır. Deyir, Qarabala məni qaçır. Nətər olmuşdu? O hadisəni istədim danışasınlar. Deyilənə görə məni yaman sevirmiş, özü də möhkəm sevirmiş. Elçi gəlsələr gəlmişdilər, verməmişdilər. Bəli. Sonra deyib qaçırdacam. Sonra deyib qaçırdı. Cavan oğlanları yığıb gəlib məni qaçırtmağa. Məni də Allah'ın ilə evdən çıxardıblar. Vay vay. Nə dedilər sizə evdən çıxartdılar? Necə mənə dedilər ki, uşaq acdır, körpə uşaqdır, həkimə aparasıyam. Gecə sabaha yatmayıbdı. Bir stəkan su gətir, bir çörək gətir. Mən də 8-ci mərtəbədə olurum. Atam, anam da bilirlər, evdə yoxlar. Qaça-qaça getdim, çörək gətirdim, su gətirdim. Sonra dedilər məni ötür, əmim qızı. Mən aparıb bunu ötürməyə görəndə gördüm, elə həmin bu qara oğlan ordadır. Qarabalı orada. İnanırsınız, üstümə gəlirlər məni qaçırmağa. Bu telefonu tutdum, bir zəhmət olsa da mənim qardaşım. Elə yaxınlaşdım, tutdum belə qolundan. Qolundan tutdun. Belə qolundan tutdum. Nətər oldu tutdun? Siz qorxdunuz qolunuzdan tutanda? Yox, qorxmadım. Dedim məni qaçırma. Mən sənə gedəcəm. Elçini göndər. Müəllim də onu Təsəvvür elə ürəkləndi. ki, Mən sevəm. Gözümdə birə min ucaldı. Dedim, ilah, bu nə gözəl insandır. Hansı dəli buraxardı? Heç nə dedim, indi məni yola sal. Deyir, ay qız, çıx get, cəmaat bizi görər. İndi qorxumdan yapışmışam. Məni evə qədər yola saldı. Axşam elçilər gəldi. Atam yenə vermədi. Dedi, nə danışırsınız? Bu qız oxuyacaq, bu qızın gələcəyi var. Heç bunun ərə getmə fikri yoxdur, ailə qurma fikri yoxdur. Bunlar da işini bilir axı. Elçiləri pişirib yola salıbdı ki, gedin qızı verəcəklər. Bunlar gedəndən sonra mən möhkəm ağladım. Anam gəldi, niyə ağlayırsan? Deyirəm, atam vermədi, ancaq onları yaxşı yola salmadı. Ondan sonra bunlar getdilər, bir də gəldilər və beləcə də nişanımız oldu, toyumuz oldu. Şükür Allaha 4 balamız oldu, nəvələrimiz var. Mən arzulayıram ki, bütün hamının qurduğu həyat davamlı olsun, ömürlük olsun. Böyük bacımın həyat yoldaşının adı da Mehmandır, o sarı Mehmandır, ikisi də bir sinifdə oxuyublar. Elə bunları seçim etmək üçün ki, hansı Güllünündür, hansı Hamayanındır. Ona görə də ona deyirlər sarı Mehman, buna deyirlər qara Mehman. Sizin evdə, ailədə Mehman kişinin sözü keçir yoxsa sizin? Əlbəttə ki, Mehman kişinin. Son qərarı Mehman verir. Gələndən mı elə demir də yolda? Olar. Deyirdi ki, mənim sözüm keçir. Yenə xoş sədası yayılıb elə. Yığılıb başına hamı qazağın. Cənnət məkan qoyunu həmişə yazdı. Nə gözəldir ehtişamı qazağın. Həm şəkərdir, həm də baldır süfrəsi. Halaldan da çox halaldır süfrəsi. Ləyaqətdir, pür kamaldır süfrəsi. Özünə bənzəyir tamı qazağın. Öz yeri, məqamı, öz zirvəsi var. Saysan, sadalasan 100 zirvəsi var. Sənət ucalığı, söz zirvəsi var. Daim yanar olsun şamı qazağın. Gəldi bir gün dedi ki, nay bir şeir yaz. Mən də dedim, yaxşı. Heç demirsən bu nə qandır? Qanla canım əl-əlvandır. Əlindəki dağ-dağandır, adaq çəkən. Çək qal olsun ala qamçın, vallah yazıq canım qançır. Ayaqda qandalım zəncir, adaq çəkən. Dön əzəlki çağlarına, qayıt əhdə. Bəlkə sevginə. Bəli, dön əzəlki çağlarına, qayıt əhdə ilqarına, güllü dözmür dağlarına.
adaq çəkən. Bax bu dağ çəkən oğlanla mən bir ömürdür yol gedirəm. Bu gün qızınızın toyudur. Allah xoşbəxt eləsin. Yeznə necə oldu? Xoşunuza gəldi. Necə oldu? Sizin könlünüzü aldı. Necə oldu? Qızım- Sevda necə baş tutdu? Qızımın xoşuna gəlib asan. Qızınızın xoşuna gəldi. Bəli. Harda görübdü ümumiyyətlə? Toyda. Toyda görüb. Bəli, Ha, toyda. Çox gözəl. Necə oldu gəldilər elçi? Qapınızı neçə dəfə döydülər? 3 dəfə, 4 dəfə nə bilim nə. Qərar vermədiniz. hə? Bəli, qərar Burada verdim. adət necədir? Ümumiyyətlə oğlan evi gəlir, döyür qapını, elçiliyə gəlir də. Siz də axtarırsınız, arıyorsunuz kimlərdəndir? Bəli, Onlar da bəli. maraqlanır, Onlarla- biz də maraqlanırıq ki, balamız yesin, xoşbəxt olsun, yaxşı ailəyə düşsün. Oğlan nə işlə məşğuldur? Oğlan motoristdir. Motoristdir. Ha, elə pul ondadır ki, maşının motorunu sökür, yığır. Motoristlər yalandan deyir aflas. Sənətkardır. Hə, Sənətkardır, Ha, bəli. elə pullu iş. Hə. Nə varsa onda var. Türlər demişəm, bayılmışam. Çox sevinirəm, çox şad oluram ki, necə bu təbii, necə gözəl bir həyat tərzi. Özü də ki, bilirsiniz də sərhəd bölgəsidir. Bəli, Necə bəli, yaxındır, necə Allah millətimizi, Allah dövlətimizi qorusun. Sevib ailə həyatı qururlar da. Evdən ata-ana müdaxilə eləmir ki. Yo. Gənclər azaddır. Sevgi azaddır. Bu yeznələr Könül zinətə. sevən gözəl olur. Gedirsiniz yeznələr. O yeznələrimə mənim canım qurban. Yeznən çox siz qızı. Mən həmişə Ümumiyyətlə üstünlüyü gileylənir eləyir yeznələr. heç imkan vermərəm qızım gileylənsin. Qəti imkan ver. Həmişə kürəkənlərimin Bax, tərəfindədir. nə deyirsiniz? Bax, həmişə kürəkən qaynalar. İmkan vermərəm kürəkənlərimə mənə şikayət eləsinlər. Mən buradan qaynanamı, qaynatamı salamlayıram. Dümanisin hamamlı elinə məndən çoxlu salam söyləyirəm. Cani könüldən çox istəyirəm doğrudan sözün əsl mənasında. Həmişə deyirəm, deyirlər ki, elə şey ola bilməz. Amma doğrudan da qaynanam mənə ana, qaynatam da atadır. Mən də çalışıram onlara qız olur. Toyumuzun sədası Kəmərli kəndindədir. Qazax rayonunun Kəmərli kəndi. Bax! Gedək, gəlin. Sədiqə ana, yeməyi hazırlayanda analar mahnı zümzüməyə də hazırlayır. Sizdə belə hal olub? Olub Bax bu nədir? köbələk. Göbələk də. Bəli. Bu ayrıca yemək olaraq Ayrı yemək. verilir. Bəli. Hə, çox gözəl. Bəs bu? Bu yarpaq dolması. Ya bəh. Rayon yerinə gələsən, yarpaq dolması yeməyəsən, bunun da ləzzəti elə bundadır. Qazax adət-ənənəsinə uyğun olaraq burada hansı yeməklər təqdim olunur ən çox? Yeməklər burada. Bəli. Yarpaq dolması, kəlləm dolması, Göstər. köbələk, Kələm dolması da var, hə? kəlləm dolması. Bəli. Əziz operatorumuz, çəkək. Buyurun. Bu da kəlləm. Neçə nəfərlikdir ümumiyyətlə? 400 nəfərlik 400 nəfərlik yeməklərimiz. yeməklər hazırlanır. Necə açıq deyirsiniz o elçi? Ha, öyle Allah mübarek eləsin deyirik. Yani xoşbaxt olsunlar. Bu mahnı bizim İncədərəsinin qımqımısı deyirlər. Qımqımı mahnısıdır. Və bu son zamanlarda buna xalq tərəfindən belə deyirlər. Xalq mahnısı. İncədərəsinin himnidir. Himnidir, Bəli, hə? bəli, bəli. İncədərə- Telli xanım da elə bil oxuyur, mahnı. Bəli, hamı da Ha? oxuyur, hamı Onun da da avazını eşidir. ehtiyac duyurlar, oxuyurlar. Bilirlər, çörək hardadır, hansı mahnı oxumaq lazımdır. Allah xoşbəxt eləsin Səbinə xanım. Çox sağ ol. Necə oldu bax, Ayxan bəy öz sevgisini sizə göstərdi. Arada nə bilim qohuma dedi ki, xoşum gəlir. Toy vaxtı dedi, qohuma, hə? Sonra Evə düşəndə sakit olmayasan. Qaynana bir deyəndə 5 deyəsən. Sakit oldun ha. Vay sənin gününə.
Ondan sonra dərəcələ bu belədir bu. Biri deyəndə 5-dir. Qaynana ilə yola gedirsiniz yoxsa Bəli, Allah hamıya mənim Buradadır qaynanam qaynananız kimi yoxsa? qaynana qismət Elə deyəcəklər, Allah qaynana kimi qismət. Həqiqətən, vallahi həqiqətən. Tərifləyin, qaynana tərifi gedir. Həqiqətən. Mənim qaynanamdan bir dənədir. Bir dənədir. Bəli. Bəs siz necə oldu tanış oldunuz? Biz 3 il sevgili olmuşuq. Sevgili olmusunuz, bir sevgili. Bəli. Harda tanış olmuşdunuz? Bu kətdə? Xalam qızının toyunda. Necə oldu sevgisini etiraf elədi sizə? Xalam qızı gülə dedi. Xala qızı. Siz Bəli, də mən birincidən hə dediniz də. Dedim varsa da sən, yoxsa da sən. Adı nədir? Əbil. Burdadır. Bəli. Necə oldu tanış oldunuz siz də? Yola gedirsiniz. Şükür, əlbəttə ki. Xətrinizə dəyim yoxsa dəyməyim? Hələ ki yox. Siz dəymişsiniz xətrinə. Onun özündən sor. İndən belə bacanağımın yox, mənim qızımdır. Bacanaq. Bizim yaxımızda olur. Bacanaqsınız da siz Hə, bu yerdən bəli. ailənə. Bəli. Yola gedirsiniz bacanaqla. Şükür. Mənim baldızımın nəvəsidir. Allah xoşbəxt. Hə, Hürnisə baldızımın nəvəsidir. Allah xoşbəxt eləsin, oğullu qızlı olsunlar, yarıyandan olsun. Baldızınızın nəvəsi deyirsən, elə? Bəli. Baldız necə baldız olub? Yaxşı Çox baldız olub. gözəl baldızım olub. İndi də yaşayır. Allah ona ömür versin. Əziz izləyicilərimiz, qız evində toydu, oğlan evin hələm xəbəri yoxdur. Nənə kimi nə hədiyyə eləmisiniz nəvəyə? Dərcə bütün varım dövlətim hamısı ona qurban. Nənə kimi hər bir nə cehiz var, nənə kimi mən almışam. Allah canınızı sağ eləsin. Allah Çox sizi sağ var olun. eləsin. Sağ olun. İnşallah ki sizi çox istəyir. Çox Çox istəyirsiniz nənə? Bəli. Ağrın alım, necəsiniz? Vəziyyət nətərdir? Keyfiniz, əhvalınız? Toya gəlmisiniz, bilirik. Kiminizin toyudur? Nəvəmin. Nəvənizin. Deyir yer merqılçam mənim, aman ax aman qocalıq. Vay vay. Haradasın cavanlığım, edə bir tufan qocalıq. Tərpənirəm, yıxılırım ayaq, olurum peşman qocalıq. Vay vay vay. Deyir ki, qoca olanda da adam özünü cavan hiss edir. Orası elədir. Elədir. Bənə. Yəni nə qədər qoca olsan da deyəsən dəyərəm min cavana. Min cavana. Eləmi? Koroğlu baba bilirsən nə deyir? Nə deyir? Deyir, 100 desələr qocalmışam, Bəli. hələ ki babaya əmirəm. Bəli. İndi 13 olmasın, nə qədər qocalsam da hələ... Dəyərəm min cavana, hə? Sizin sevginiz necə olub həyat yoldaşı? Əla. 76 yaşında kişi elə bil cavan oğlandı. Əlbət ki, o saxlayıb, o Ay, nə saxlayıb. gözəl. Allah xoşbəxt eləsin, qoca qarsınlar. O Amin. deyir ki, 7 oğul istərəm, bizcə qız. İndi 7 qız istəyirəm bizcədən də oğul. 7 qız istəyirsiniz bir dənə o cüt qızı qızlar. için oğlanı saxlamaq olmur. Ay kişi, Hə? qızlar yaxşıdır. Maşallah, Maşallah. tariyelim 3 qızı var demək, 3 oğuldan da artıq. Hə. Allah xoşbəxt eləsin. Bu gün oğlunuzun toyuna gəlmişik. Sağ ol, Sən canım, kimlərə sağ sözünüzü olsun. deyəsiniz? Siz də xoş gəlibsiniz. Hamının balasına belə toy qismət olsun. Amin. Yarıyandan olsun, xoşbəxt olsun. Bunlar nədir? Bu geyimləri kim qızı almısınız? Hamısı qızın geyimləridir. Qızıllarıdır, əziz izləyicilərimiz. Yine toydu bugün. Bezenin kızlar bezenin. Bezenin kızlar bezenin. Bezenmek size yaraşır. Mən oğlan tərəfdənəm, qız tərəfdən deyirəm indi. Bəh, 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 bəh. Gəl qonaqların qarşına, də oğlan evin qarşına. Gelin çəkil, dur çəkildə. Hələ indi tanış olur, əziz izləyicilərimiz, indi tanış olurlar. Hakikaten arkadaş, indi tanış olmuş, indi tanış olur. Vay vay vay.
Kiminizin toyudu? Qaynım oğlunun, bir bizim Qaynın oğludur. Ha, çok gözəl. Necədir? Qız xoşunuza gəldi? Əla, əla. Əladır. Hər şey gözəl, xoşbəxt Maşallah, olsunlar. maşallah Çox olsun. sağ ol. Açqı yarası. Çox sağ ol. Əladır. Bravo, bravo. Ay Güllü xanım. Der, oğlan adamıyıq. Gəlmişik qızı aparmaq. aparmağa. Bəs qız evi nədir? Qız da bəyən aparsınlar, xoş aparsınlar. Aparsınlar. Xoşbəxt eləsinlər. Bəy də gətirin oynadın da, bəy qalıb qıraqda, bəy də çağırın gəlsin. Niyə gətirmirsiniz? Bəy də oyna. Seveceğim, seni seveceğim, seni ben. Geleceğim, sizle geleceğim ben. Seveceğim, seni seveceğim, seni ben. Öleceğim, sensiz öleceğim Deyir, qudalar şirin olsa bəy gəlin xoşbəxt olar. Sizə quda şirinliyi arzulayıram. Quda məhəbbəti, quda mehribanlığı arzulayıram. Sizdən çox şey asılıdır. Analar böyük qüvvədir. Əziz gəlin, o evin xəbərini bu evə gətirmə. Mənim sənə tövsiyəm. O kara, o kara, o kara gözlerinin gamzesi yandırdı beni. O gül yanaklarının bu sesi yandırdı beni. Bəyimiz və gəlinimiz mağara daxil olur və öz masalarında, inşallah taxtlarında, taclarında əyləşəcəklər. Bəh, bəh, bəh! Qazan elinin havasıdır, Qazan elinin vağzalısıdır. O kara gözlerinin gamzesi yandırdı beni. O gül yanaklarının böhresi yandırdı beni. O kara gözlerinin gamzesi yandırdı beni. Xoş gördük. Sağ ol, İndi sağ bunların ol. tamadası kim olacaq? Pusa təşkil eləyirəm, elə ona gəlmişəm. Yəni burada üzə təşkil olunur ki, məclisi kim idarə edəsin? İdarə sağ ol, hə, pusa təşkil eləyirəm Onu onu. təşkil eləyək bərabər. Ay Qurban müəllim, bunlar sizi işə salıblar. Neyli, boş. Məsuliyyətli bir işdir. Boş, Hə? boş. İdarə eləyə bilərsiniz axıra qədər. Tamadası olur. Tamadası, hə? Gelin sen aygıdan, aygıdan, aygıdan. Gelişime çok şadan, aygıdan, aygıdan. Sen bizi bezeysen, bezeysen aygıdan. Ruhum kimiye ben sen aygıdan. Güdan, aygıdan, mehriban güdan. Verezil yalan.
Güney gezdim, güzellikte bircəsən, bu günlükte bir mən olum bircəsən. Az gül üstünde ağrıya bak bircəsən, gör gülün qazını ne güzel çəkir. Salma gel Məhmədi gözündən gözəl, az gözüm göz mü görüp gözümden güzel. Ben ölmüş neyneyim gözümden güzel, ne bir göz çəkir, ne güzel el çəkir. Hak mərifət yanan ürək saf vicdan, ürəkdən söylərəm eşitsin cahan. Sizə salam olsun bu gözəl toydan, sizə salam olsun güllü Eldardan. Bu gözəl günün xoş marağına, iki sevən qəlbin söz səs sorağına, Kəmərli kəndində, İncə dərəsində, bax bu toy yığnağına, Tomarlı ocağına, Abbasın Taryelin ocağına, mənim əzizlərim, hamınız səfalar gətirib, xoş gəlmisiniz. Bu toya mübarək deyək, bu toya alqış deyək və mən ən əsası Qurban müəllim, elə Qazağın İncə dərəsindən, Kəmərli kəndindən, bu ocaqdan Azad Azərbaycan televiziyasına minnətdarlığımı bildirirəm. Azad bəy, buyurun, Toyun Sadası proqramının aparıcısı, təşkilatçısı, təsisçisi bizimlə bərabər bu yolu gəlib bax bu toyu çəkmək üçün. Dəyərli sənətkarımız da var. İndi biz sənətdən, sənətkarlardan danışırıq. Rasim müəllimlə təşrif buyurub belə torpağa, obaya gəldim. Buranın musiqisiləri ilə tanış oldum, hər birinizdən. Allah canınızı sağ eləsin. Rasim müəllim də dəyərli sənətkardır. Azərbaycan Respublikasının xalq artisti. Niyaməddin Musayev ilə bərabər çiyin-çiyinə çalışmış sənətkardır. Onun mahnılarını bəstələmiş bir sənətkardır. Və inşallah Rasim müəllim də ifasında çox gözəl musiqiləri dinləyəcək. Qazaq elini salamlayıram. Kəmərli kəndini. Sağ ol. Doğrudan burada nə qədər təbiilik var, necə gözəlliklər var. Təbiəti qədər də bax bu insanları gözəldir, təmizdir, safdır. Mən uşaqlıq dövrümdə də mən buralarda çox olmuşam. Çox gəzmişəm, bəli. Mən buranın sənət insanlarıyla da uşaqlıqdan bir yerdə təmasda olmuşuq. İndiyəcən də davam eləyib. maması mənəm. Nə qədər yazırsınız? 50 manat. Yaxşı yazırlar yoxsa zəifçilikdə? İstəyir, yaxşıdır. Hə, başlamışıq. Bəs bu nə üçündür? Şirinlik veririk də yazılanlara. Yaxşı qulluq edirlər. Eləyirlər, sağ olun. Allah canınıza sağlıq versin. Sağ olasın. Allah mübarək eyləsin. Amin. Gözləri aydın olsun qıdalarımı, yarayanlardan olsunlar. Hara qaçırsan? Abi gözü gör. At yetdi yerdə qaldı bunlar, ay qardaş. Amma onlar qaldı, gəl görüm. Necədir, neçəyə satsınız, qiyməti neçədir?
Qiymət neçədir? 50 qəpik. Hə? 50 qəpiyə. Qoy baxım da bəlkə alım, bazarlıq eləyək. Dadı var. Qəşəngdir. Yaxşı qulluq elədilər. Əla. Hə, çox gözəl. Getməyəm o kişimi çəkinən orada. Gəl gedək göstər görüm, gəl göstər görüm. Arvad deyir mənim kişimi çək. Sağ olsun. Ay, mən intervyu vermişəm. Allah da alacağınıza dəyməsin, mən intervyu vermişəm. Xanımım da... Arvad deyir, gəl kişini çək dedim bacımda. Xanımımdır da. Hə? Allah sən toğunda evlisinizmi? Evliyəm, evliyəm. Hə, onda uşaqları xeyir içində çağırarsan. Oğlansan, yaxşı Allah oğlan. canın sağ eləsin. Sağ ol, dərdin. Hə, var olun. Kişini necə sevmisən, kişini? Yaxşı. Hə? Vurğun olub, vurğun. Ölüb dərdiniz, hə? Necə olub sevmisiniz? Nə bilim elə müəllimliyinə, görkəkliyinə vuruldum, gəldim. Yəni sizin də qonaqlarınız var, sabah boya hazırlarsınız, bəli. Ona görə də qız evi demələ getmir. Şükür Allah'ını sana düştü. Hoş Havada Necə, bu da deyəsən dava düşəcək. Her tarafa. Hə, də qız evini indi gedirik Bakıya, başqa toya. Bizə mümkün deyil bizə sabaha. Gələk oğlan evinə də. Hə. Vay vay vay. Çox maraqlıdır, şahımız var. Vay vay, şahınız kim olacaq? Qardaşlıq bunlar. Şahın nətərdir o adətəninə? Yaxşı maraqlıdır. Maraqlı. Lopoyla, atla şah gətirirlər. Atla gətirirlər. Oo, nə gözəl, nə gözəl. Deyirəm ki, öz aramızda qız evi eşitməsin. Sizin toy qız evindən maraqlı olacaq, ha? Ola bilməz, ikisi də maraqlıdır. Çizdim, satırlar yazdım, nerede sınav çizdim, sana bu şiiri yazdım, sana bu şiiri yazdım. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm, gülüm gülüm gülüm, yaram gülüm. Ne satırlar yazdım, ne sınav çizdim, ne satırlar yazdım, ne sınav çizdim, sana bu şiiri yazdım, sana bu şiiri yazdım. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm, benim yarım gülüm, gülüm gülüm gülüm. Kınalın gülüdür, kız dağların çiçeği, oğlan beyler beyidir. Süfrənizdə duz çörək, sizi bəxtəfər görək. Ayelimin sonası, bir ağızdan deyil, xına günün mübarək. Xına günün mübarək. Ah, bu xına mübarəkdir. Xınalı kəklik gəlin, hər evə ərkilik gəlin. Sevgilinlə qoşa gəz, yamandır, təklik gəlin. Qız səni xoşbəxt olasan. Ağ vaxtın ağ yazın olsun. Oğlun olsun, kızın olsun. Şirin söhbət sözün olsun. Hər arzundan kamal olsan. Qız səni xoşbəxt olasan. Arzulama dünya varı. Yarı sen yarından yarı. Sen yarından qoşa qarı. Desinlər altın qalasan. Qız səni xoşbəxt olasan. Qız səni xoşbəxt olasan. Kına gününüz mübarek olsun. Oğlan beyler beyidir, kız dağların çiçeği. Beyimizin, gelinimizin kınası mübarek
mübarək olsun. Bizə qalan corab olacaq, corab. Gözlərindən adə çıxarır. Adınsız sizə dava gedirəm. Əziz izləyicilərimiz, hər elin, hər obalın öz adət-ənənəsi var. Bu gün də Qazax toyunun Kəmərli kəndində toy adət-ənənəsində iştirak elədi. Toyumuzun sədası vasitəsilə bu toyu çəkib siz tamaşaçılarımıza göstərir. Bizi izləyin, inşallah növbəti toylarda görüşənədək.